Dəniz səviyyəsindən 2300 metr yüksəklikdə yerləşən Xınalıq tarixi və etnoqrafik baxımdan olduqca əhəmiyyətlidir. Xınalıqdır, xoş qəbri. Kənd ərazisində uçqunların baş verməsi, evlərin istismar müddətinin bitməsi səbəbindən və təhlükəsizlik nəzərə alınaraq qoruq ərazisində zəruri tədbirlərin icrasına başlanılıb. Xınalıqda memarlıq üslubuna və coğrafi mövqeyinə görə seçilən 200 evdən 150-si ən qədim hissədə yerləşməklə ənənəvi üsulundan tikilib. Ümumilikdə indiyə qədər 60 evin təmir bərpası ilə bağlı layihələndirmə işləri aparılıb. Cənab Prezident bizə müvafiq tapşırıqlar verib Xınalıqla bağlı və o tapşırıqları biz yerinə yetiririk. Bildiyiniz kimi ötən il 16 evin bərpası ilə biz məşğul olmuşuq Xınalıqda. Bəli, bu bizim üçün yeni təcrübə olmuşdu. Bu il biz 11 dənə evi də biz bərpa edəcəyik. Eyni zamanda bununla bərabər biz infrastrukturla bağlı mühüm işləri görməliyik burada. Bərpa prosesinin artıq ikinci fazası icra olunur. Bu mərhələdə 44 evin təmiri ilə bağlı qərar verilib. Gördüyünüz qəzalı evlərdir. Bunlar demək olar ki, biz ilkin olaraq bunların tamamilə sökürük və yaxud da ki, qismən sökürük. Layihədə verilən 30% və yaxud da 70%-ə qədər. Ondan sonra biz bunları fundamentlərini gücləndiririk. Sonra artıq bunların belə deyək, tarixi bir qorunması üçün öz daşlarla, gördüyünüz daşlarla burada xüsusi daş özgüləri var. Ancaq Xınalığa və yaxın kəndlərə aiddir, onu aparırıq. Hansı ki, o daşları da yerli ustalardan istifadə olunur. Gələn il havanın mülayim olduğu aylarda daha 32 evin təmir bərpa işləri aparılacaq. Burada çalışan əməkdaşların əksəriyyəti kənd cəmaatıdır. Hal-hazırda müasir surətdə, tərzdə bərpa edirlər. Bundan kimincə yer? Ancaq minnətdarlığımızı bildiririk. Biz artıq Xınalığı və Xınalığın köç yolunu UNESCO-ya deməli sənədləri hazırlaşmışıq nominasiyadan keçmək üçün və planlaşdırırıq ki və gözləyirik ki, arzumuz budur ki, 23-cü və yaxud da 24-cü ildə artıq Xınalıq ümumdünya irs siyahısına qəbul edilsin. Prosesin 2025-2026-cı ildə tam yekunlaşması nəzərdə tutulur. Nuray Mustafa, Səkinə Bababəyova, Bağır Kərimov, ASTV Xəbər.